Əziz dostlar, sizə bir Jaguar F-Pace təqdim eləmək istəyirəm. Maşın P250-dir, 2 motordur. Ön hissəsində kapotunda zədəsi var gördüyünüz kimi və sol farı lazımdır maşına. Keçən məlumatlarına baxaq. 2022-ci illik 40 min dirhəm start qiymətlə çıxır. 65 min yürüyüşü var, əziz dostlar, maşının. Sağ hissəsində maşında heç bir zədə yoxdur. Öndə dediyim kimi kapotda belə bir zədələr var. Bir dənə far lazımdır maşına. Və krılosundur. Krılo təmirə yararlıdır. Kapotu təmirə yararlıdır, əziz dostlar. Solu maşının zədəsiz və arxası maşının zədəsiz. 4 qapıda açarsız daxil olma, kör nöqtənin sensoru var maşında. Qara koca salon, silenanın elektron idarə olunması, premial səs sistemi Meridian mövcuddur. Gördüyünüz kimi belə bir böyük monitor, əziz dostlar. Maşında heç bir araba qaçılmayıbdır. Böyük panorama lüklandır, çox səliqəli və gözəl maşının salonu var, interyeri var. Kim istəsə bu maşının binib, baxıb ətraflı məlumat ala bilərsiniz. P250S. Buyurun, zəhlərinizi gözləyirik.